Эфирде Мусигили, Бирас ТВ. Гонағымыз Акиф Сүлейманбәйли ва оның мусиги север айласы олачақ. Бәйлі аттым, гинағара кетті жамады ішкілі. Мусиги ілі мәшгул олмасайдым, нәйлі мәшгул олдым? Мен ұшалыдан мусиги ілі мәшгулам. Мусиги командамыза түшмәк үшін. Айлия düşмәді, дай вариант қалды. Марақлы суаллар. Доғруды. Мусигили жаваблар. Элвис Пресли? Ньох! Бақтым бақты. Ньох! Біраз данышақ. Не елемемшім, а? Бәл. Небелерім тойы қалышыр. Біраз ойнияқ. Бә Акиф мәлім әсәбі. Біраз гүләк. Біраз ТВ. Біраз ТВ! Бу ақшам 21.30-да. Azərbaycan silahı, silahlı qüvvələrimizin təminatçısı. Biz bu silahlarla kifayətlənmək niyyətində deyilik. Hər keçən gün ordumuza yeni silah və texnikalar verilir. Dünya silah sənayesində öz yerimiz, adımız var. İstihdaq Sənayesi Nazirliyi digər inkişaf etmiş ölkələrlə əməkdaşlıq edir. Noyabrın 10-u, 13.30-da döyüşçü. Doğru qarşımızda müxtəlif yollar var. Hər yol bizə çıxış kimi görünə bilər. Doğru seçim etmək üçün düzgün qərar verməliyik. Doğru yolu bizimle beraber tapın. Hoş gelmişsin Arüsler. Ha koçağlar, görün bu illeyi neyeceksiniz de. Herkes peşpetekliği de işin can yandırmasa bir kızıl bayrak kalkozuyla yarışta tab getirebilmer ki. He Necef Kamsı bu. Eli. Gerek bütün çabanları ayağa kaldırır. Korkak diğer ezmeni ezizleyin Sizin kimi kartallara olan kalkoz gerek başkalarına da numun olsun. Bütün Muğan cemaati bilir ki benim dilime el aram şey değil mi? Başkalarına da yedirtmerim. Değer niyetim hara, menzilim orası. Fəxredirəm ki, xalq arasında hörmətin var. Eşitməmsən ki, deyərlər, dayağı dağ olanın başı göylərə çıxar. Noyabrın 10-u, saat 17-də, Böyük Dayaq.
Herkes həyatının rəssamıdır. Herkes. Həyat axı mübarizə aparmaqdır. Özünü təsdiq etməkdir. Biz axı gözəlliklər əhatə edir. Onları görmək, hiss etmək lazımdır. Bütün bu arzular bizi gələcəyə aparır. Muradımıza çatmadan durmaq olmaz. Bəzən ağacın qurumuş, xəstə bir budağı quşlara yuva olur və bütün ağacı gözəlləşdirir. Özümüzü tanımalıyıq, kim olduğumuzu kəşf etməliyik, dəyişikliklərə cəsarət etməliyik. Əlillik qüsur deyil. Yaşamaq və yaratmaq üçün məhdudiyyət ola bilməz. Hədəflərimiz müxtəlif olsa da, məqsədimiz eynidir. Məqsədə çatmaqdan ötürü hədəfləri düzgün seçməliyik. Hədəflərimiz böyük olduqca daha yüksək zirvələrə qalxa bilərik. Hədəfə gedən yolda gəlin bərabər adımlayalım. Məsələdir. Əsas məsələ. Üçrəngli bayrağımız Azərbaycanın müstəqilliyinin müqəddəs simvoludur. Dövlət bayrağına hörmət və ehtiram hər bir Azərbaycanlının həyat idealı, milli fəxarət məramıdır. Salam, bugünkü mövzumuz Azərbaycan bayrağına həsr olunub, çünki bugün onun günüdür. O bayraq ki, o xalqımızın, bütün dünya Azərbaycanlılarının azadlığının, şərəf və ləyaqətinin, milli birliyinin simvoludur. O Azərbaycan dövlətinin hörmət və ehtiramının tək ünvanıdır. Azərbaycan bayrağı millətimizin və dövlətimizin tanıtım simvolu, hər zaman ucalarda tutulacaq və heç vaxt enməyəcək milli dəyərimizdir.
20-ci əsrin əvvəllərində Azərbaycanda vahid dövlət anlayışı formalaşmağa başlayanda bayraq ideyası da ortaya çıxdı. Azərbaycan ziyalıları Xalq Cumhuriyyətinin yeni bayrağının və digər dövlət atributlarının forma və məzmunu üzərində düşünməyə başladılar. Azərbaycan aydınları dildə, fikirdə, işdə birlik şüarı ilə türkçülüyü, İsoli cədid məktəbləri ideyası ilə avropalaşmağı təbliğ edərək, əslində Azərbaycan bayrağının ideya məzmununu verdilər. Amma bəlkə də heç ağıllarına da gəlmirdi ki, onlar Azərbaycan üçün bütün zamanların ən dəyərli missiyasını uğurla yerdə yetirmişdilər. Azərbaycanın üç rəngli bayrağı Azərbaycan xalqının, belə desək, milli kimliyinin düsturudur. Yəni, burada milli kimlik deyəndə ilk nəzərdə yəqin ki, diqqətə gətirilə bilər ki, bu mavi rənglə bağlı ki, xalqın əsas aparıcı hissəsinin etnik mənsubiyyətini müəyyən edilir. Amma bu milli kimlik deyəndə bütünlükdə götürmək lazımdır. Çünki millət dil, din müxtəlif komponentlərlə birlikdə formalaşır və burada da yenə də dediyim kimi dini, milli mənsubiyyət və hədəf müəyyənləşir. Bu işi sistemə salan 20-ci əsrin əvvəllərindəki milli istiqlal ideologiyamızın üç təməl prinsipini ehtiva edən türkçülük, islamçılıq və müasirlik düsturunun müəllifi görkəmli Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadədir. O hesab edirdi ki, Azərbaycanlıların millət məfkurəsi türkləşmək, dini məfkurəsi islamlaşmaqdırsa, iqtisadi, mədəni, siyasi məfkurəsi avropalaşmaq olmalıdır. Bununla da Hüseynzadənin irəli sürdüyü türkləşmək, islamlaşmaq və müasirləşmək Azərbaycan Xalq Cumhuriyyətində ideoloji prinsip səviyyəsinə qaldırıldı. İstiqlal və azadlıq rəmzi olan üç rəngli milli bayrağın fəlsəfi mənasını ehtiva etdi. Köyxan, çox dəyərli eksponatlar görürəm burada. Bax, bu bayraq mənim diqqətimi cəlb elədi. Siz bu tarix haqqında nə deyə bilərsiniz? Doğrudan da ki, çox dəyərli, bizim üçün çox dəyərli bir eksponatın qarşısında biz dururuq. Bizim bu bayrağımız, üç rəngli bayrağımız Azərbaycan Xalq Cümhuriyyətinin parlamentdə qaldırılan bayrağdır. Və bizim muzeydə çox əhəmiyyətli bir mövqe tutur. Burada bir daha bir qiymətli eksponat görürəm. Bu da deyəsən... Bəli, bu da Cümhuriyyət bayrağlarından birisidir. Bu bayraq bizim Türkiyədəki nümayəndəliyimizin binasının üzərində dalğalanan bayraqdır. Artıq 100 yaşlı bayraqlardır bizim muzeydə. Çox dəyərli bayraqlardır və mənə elə gəlir ki, buranı ziyarət edən hər bir kəs ilk növbədə bu bayraqları görmək istəyir. Bunun fonunda şəkil çəkdirirlər. Bizim üçün çox əziz və doğma və həddən artıq dəyərli bir eksponatlardır. 1918-ci il mayın 28-də Azərbaycan Milli Şurası Tiflisdə Azərbaycanın istiqlal bəyannaməsini qəbul edərək onun müstəqilliyini bəyan etdi. Əvvəlcə Gəncədə bərqərar olan milli hökumətin ilk qərarlarından biri də bayraqla bağlı idi. Fətəli xan Xoyskinin rəhbərliyi etdiyi hökumətin 21 iyun 1918-ci il tarixli qərarı ilə üzərində ağ rəngli aypara və 8 guşəli ulduz təsviri olan qırmızı rəngli bayraq Azərbaycan Xalq Cumhuriyyətinin ilk dövlət bayrağı kimi qəbul edildi. Bu bayraq Osmanlı İmperatorluğunun 18-ci əsrin sonundan 19-cu əsrin ortalarına dək istifadə etdiyi bayrağın eynisi idi. O baxımdan da Azərbaycan dövlətinə bir türk intriqasından yaranmış bir qurum kimi baxırdılar və bu elə bayrağın özündə də bu Osmanlı ilə bir yaxınlıq, bu özü də bir demək olar ki, o Azərbaycan dövlətçiliyinə qarşı olan qüvvələrə bir balaca əllərində o təxribat yaratmağa imkan verirdi. 1918-ci il sentyabrın 15-də Bakı Qafqaz İslam Ordusunun köməyi ilə Daşnaq Bolşevik işğalından azad olunduqdan sonra Milli Hökumət Bakıya köçdü. Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurası 1918-ci il noyabrın 9-da hökumətin başçısı Fətəli xan Xoyskinin məruzəsi əsasında Azərbaycanın yeni üç rəngli, mavi, qırmızı, yaşıl zolaqlardan ibarət və üzərində ağ rəngli aypara və 8 yuşəli ulduz təsviri olan milli bayrağının təsdiq edilməsi haqqında qərar qəbul etdi. Bununla da uzun əsrli Azərbaycan dövlətçiliyinin tarixində olduqca mühüm və şanlı hadisə baş verdi. Dövlətimizin, milli ideologiyamızın əsas simvolu olan üç rəngli bayrağımız dünyaya gəldi. Bu, Azərbaycan tarixində olduqca mühüm hadisə idi. Çünki o, şərqdə və müsəlman dünyasında ilk dəfə öz müstəqilliyini elan edən və tarixdə ilk dəfə Azərbaycan adlanan bir dövlətin bayrağı idi. Üç rəngli bayrağımız həm də bizim bir dövlət, bir millət kimi mövcudluğumuzun nişanəsinə çevrildi. Bu, elə bir güclü hissdir ki, onun formalaşması üçün nə qədər zəhmət tələb olunub. Bu yolda biz çoxlu qurbanlar versək də, sonda xalqımızın şərəfli övladları onu başımızın üstünə qaldıra bilib. Və bugün Azərbaycanı bu üç rəngli müqəddəsdən ayrı təsəvvür etmək sadəcə mümkün deyil.
Üçrəngli bayrağımız o dövrdə o qədər müqəddəs bir dəyərə çevrildi ki, onun şəninə söz qoşdular. Bu şeirlər millətin bayraq duyğusuna, vətən sevgisinə çevrildi. İstiqlal şairi Əhməd Cavad yazırdı ki, Türküstan yelləri öpüb alnını, söylüyor dərdini sana, bayrağım. Üç rəngin əksini quzğun dənizdən, ərmağan yollasın yara, bayrağım. Böyük dramaturq Cəfər Cabbarlı isə Azərbaycan bayrağını belə vəsf etmişdi. Buraxınız seyr edəyim, düşünəyim, oxşayayım. Şu sevimli üç boyalı, üç mənalı bayrağı, mələklərin qanadı mı üzərinə kölgə salan? Neymiş bu, aman Allah, od yurdunun yarpağı. Bu bayrağın əzəmətinə xalqımız 1918-ci ilin dekabrın 7-sində Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin açılışı zamanı da şahid olmuşdu. Bu, müstəqil dövlətin parlamentinin üç rəngli bayraq altında dünyaya ilk demokratik nümayişi idi. Əfəndilər, müstəqil Azərbaycanı təmsil edən bu üç boyalı bayrağı Şurayı Milli qaldırıb. Türk hürriyyətinə, İslam mədəniyyətinə və müasir Avropa iqtidarı, əhrar nəsini təmsil edən bu üç boyalı bayraq daima başlarımızın üstündə ehtisaz edəcək. Bir kərə yüksələn bayraq bir daha enməyəcək. Daha bir mühüm hadisə 1919-cu ildə baş vermişdi. Paris Sülh Konferansına yollanan Azərbaycan nümayəndə heyəti bu beynəlxalq toplantıya üç rəngli bayrağımızla qatılmışdı. Dövlət bayrağının qəbul olunması milli orduda döyüş bayraqlarının hazırlanması ideyasını da gündəmə gətirmişdi. Döyüş bayrağının bir tərəfində Azərbaycan sözü ərəb əlifbası ilə yazılmalı idi. Digər tərəfində isə Quranın Səhv surəsinin 13-cü ayəsi olan Nəsr-i minəllah və Fəth-i qərib. Bu ayə yazılmalı idi. Bunun da mənası o demək idi ki, Allahın lütfu olarsa, Allahın kömək olarsa, qələbə çox yaxındadır. Amma bu bayrağın əzəmətini qəbul etməyənlər də vardı. Böyük ictimai xadim, publisist, dahi bəstəkar Üzeyir Hacıbəyli 1918-ci ildə Azərbaycan qəzetində dərc olunan Bayrağımız Sarsılmaz adlı məqaləsində həmin düşmənlərə işarə edərək yazırdı. O ağac sınmaz, o nur sönməz, o əl dönməz. Çünki bayrağımız həq bayrağıdır. O bir millətin hüquqi bəşəriyyəsinin harisidir. Bir millət ki, onun da insan kimi yaşamağa haqqı vardır. Bir millət ki, daha əsir olmaq istəmir. Nahaq səy, zülüm və əsarətin yoğun zəncirlərini qırıq-qırıq etməyə qadir olmuş bir millətin həq və hürriyyət bayrağı enməz, sarsılmaz. 1920-ci ilin aprelində Azərbaycanın bolşeviklər tərəfindən işğalı və Xalq Cümhuriyyətinin süqut etməsi ilə müstəqilliyimizin rəmzi olan üç rəngli bayrağımızın da mühacirət həyatı başladı. Nə qədər ağır olsa da millətimizin qeyrətli mühacir övladları Azərbaycanın bu üç rəngli bayrağını öz evlərində qoruyaraq hər il mayın 28-də onun işığına toplaşdılar. Dünyanın müxtəlif ölkələrində keçirilən tədbirlərdə o yuxarı başda qoyuldu və bununla da üç rəngli bayrağımız Azərbaycan mühacir hərəkatının öndərinə çevrildi. 1929-cu ildə mühacirətdə Odvud jurnalı çap olunur və Odvud jurnalının Cümhuriyyətlə bağlı özəl sayının üzərində əlində bayraq təsviri tutmuş bir Azərbaycanlı gəncin təsviri verilir. 1950-ci illərdə həm Münxendə çıxan Azərbaycan jurnalının üz qabığında, həm də Ankarada çap olunan Azərbaycan jurnalının üz qabığında Azərbaycan bayrağının təsviri verilir. Dirqəm Əhməd bizimlə söhbətində daha bir maraqlı fakta toxunur. Məlum olur ki, mühacirlərin bayraq sevdası 60-cı illərdə Türkiyədə çəkilən iki hissəli bədii filmdə də əks olunur. Türkiyədə mühacir Məhəmməd Altunbəyin həyatı haqqında Türkiyə Genelkurmayı bədii film çəkib. 501 nömrəli hücrə adlanan bu bədii filmdə bir neçə səhnədə Azərbaycan bayrağı göstərilibdir. Burada Azərbaycanlı mühacirlər vətənin azadlığı uğrunda and içmək üçün əllərini bayrağın üzərinə qoyurlar və vətənin azadlığını qoruyacaqlarına and içirlər. Azərbaycanı bağımsızlığa
kavuşturmak yolunda. Hayatımı seve seve feda edeceğime. Hayatımı seve seve feda edeceğime. Bütün mukaddesatım üzerine yemin ederim. Bütün mukaddesatım üzerine yemin ederim. 1920-ci ilin aprelində Azərbaycanın Sovetlər tərəfindən işğalından sonra üçrəngli bayrağımız bütün dövlət qurumlarının üzərindən yığışdırıldı. Onun tətbiqi qadağan edildi. Lakin Cümhuriyyətin İrandakı səfirliyi bu məsələdə istisnalıq təşkil edirdi. İranda Azərbaycan səfirliyi açıldı 1920-ci ildə, amma bu səfirlik təbii ki, o birisi diplomatik nümayəndəliklərdən daha uzun müddətli oldu. Hansı anlamda ki, bilirsiniz ki, Adil Xan Ziyadxanov olubdu Azərbaycanın İrandakı ilk səfiri Cümhuriyyət dönəmində və elə son səfiri, belə desək, Cümhuriyyət dönəmi üçün. O Qacarlar sülaləsindən, nəslindən idi. Ona görə də bu faktoru nəzərə alaraq, hətta Cümhuriyyət devrildikdən sonra Azərbaycan Sovet hökumətinin orada səfirliyinin üzərində belə bu üç rəngli bayraq 22-ci ilə qədər dalğalanmışdır. Lakin tədricən Azərbaycanın dövlət atributları sovetlərin rəmzlərinə uyğunlaşdırıldı. Ötən əsrin 20-30-cu illərində bayraq bir neçə dəfə müxtəlif dəyişikliklərə məruz qaldı. Onun təsvirindən tutmuş, üzərindəki yazılara və şəkillərə qədər çox şey dəfələrlə dəyişdi. Sonuncu dəfə 1952-ci ildə Azərbaycan SSR-nin yeni dövlət bayrağının layihəsi hazırlandı. Yeni bayraq qırmızı və göy rəngli iki üfüqi zolaqdan ibarət olmaqla yuxarı hissəsində oraq çəkic və qızılı xətlə haşiyələnmiş qırmızı beş guşəli ulduz yerləşdirilmişdi. 1953-cü ildə Stalinin ölümündən sonra ictimai-siyasi sistemdə bir qədər yumşalma hiss olunurdu. Elə bu dövrdə yeni dissidentlər meydana çıxdı. Onlardan biri də Cahid Hilaloğlu idi. 1956-cı il mayın 28-də Cahid Cumhuriyyətin yaranışını məxsusi qeyd etməyə qərar alır və Qız Qalasının başına üç rəngli bayrağımızı sancır. Bir neçə saat sonra onu saxlayırlar, amma həbs etmirlər. Çünki rejim insanların bu cür milli məsələlərlə həbs olunması qaydasında dəyişiklik etmişdi. Onu tutmaq üçün başqa motiv fikirləşmək lazım idi və nəhayət ötən əsrin səssiz qəhrəmanını palto oğrusu kimi damğalayaraq həbs edirlər. Amma yenə də bir müddət sonra teatr institutunun tələbəsi olan Cahidi antisovet təbliğatında günahlandıraraq 10 il azadlıqdan, 3 il siyasi fəaliyyətdən və vətəndaşlıqdan məhrum etmə ilə cəzalandırırlar. O cəzasını Mordovadakı siyasi məhbuslar üçün nəzərdə tutulmuş qapalı Dubrovski həbsxanasında çəkir. Məni deyir, apardılar, deyir, cəmaatın içinə salmadılar. Mənə adını dedilər, səni elə öldürəcək ki, öldürməyə nə var? Bir külləni vuracam, öləcəksən. Həmə biz səni zulümlə öldürəcək. Məni deyir, apardılar, deyir, yekə hovuz var idi, hovuzun içinə saldılar, deyir. Çırpaq qışın günündə. Deməli, neçə gündür mən o suyun içində qaldım. Həbsdən sonra Bakıya qayıdan Cahid Hilaloğlu uzun müddət işsiz qalır. Yolu müxtəlif teatrlardan, mədəniyyət ocaqlarından keçən Cahidin təqibi ara vermir. Rejim onu hər yerdə izləyir. Hətta ona kömək edənlər də cəzalandırılır. Sonra da bunu buraxdılar, gəlib yazı, bu başlayıb özünü iş axtarmağa. Hara gedib, divləçin Azərbaycan xainidir, düşmandır, düşmandır. Mən nə eləmişdim, deyir, mən düşmançılıq eləmişdim. Mənə iş vermirdilər. Cahid Hilaloğlu 1991-ci ildə avtomobil qəzasında dünyasını dəyişir və Ağdamda dəfn olunur. Ona Azərbaycanın yenidən öz müstəqilliyinə qovuşmağını görmək nəsib olmur. Deməli, 70 illik Sovet əsarəti belə bayrağımızı bizə unutdura bilmədi. Bu üç rəngin sehri millətin yaddaşından əsla silinmədi. Millət onun özünü qoynunda, fəlsəfəsini isə yaddaşında qorudu. Sosialist ideyalarının hakim olduğu, repressiya terrorunun tüğyan etdiyi illərdə belə bayraq öz mahiyyətini itirmədi. Millətin qanına oxumuş bu möhtəşəm həqiqət bir gün yenidən günəş kimi doğacağına sanki hamını inandırdı. 1988-ci ildə Azərbaycan xalqı öz iradəsini ifadə edərək təcavüzə qarşı etirazını bildirəndə o meydanlara axşanda hələ Sovetlər Birliyi dönəmi idi, amma üç rəngli bayraq meydana gətirildi. Bu, Azərbaycan xalqının qan yaddaşı, tarixi yaddaşının bərpası demək idi. 1990-cı il noyabrın 17-sində Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə keçirilən Naxçıvan Ali Sovetinin sesiyasında üç rəngli bayrağımız Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi təsdiq edildi və rəsmi olaraq Azərbaycan ərazisində ilk dəfə Naxçıvanda dalğalandı.
Bu hadisədən təxminən 3 ay sonra 1991-ci il fevralın 5-də ictimaiyyətin tələbi ilə Azərbaycan Ali Soveti dövlət bayrağı haqqında qanun qəbul edərək üçrəngli bayrağa Azərbaycan Respublikasının dövlət bayrağı statusunu verdi. 1991-ci il oktyabrın 18-də müstəqilliyini yenidən bərpa edən Azərbaycan Respublikası özünü Azərbaycan Xalq Cumhuriyyətinin varisi elan edərkən onun dövlət rəmzlərini, o cümlədən dövlət bayrağını qəbul etdi. Bununla da bayrağımızın taleyində böyük tarixi mərhələ başladı. Bu dövrün əsas xüsusiyyəti isə onun müstəqilliyi şərtləndirməsi idi. Üçrəngli bayrağımız o zaman başımızın üzərinə qaldırılmışdı ki, ölkəmiz yenidən müstəqil olmuşdu və o, bu suverenliyin əsas atributuna çevrilmişdi. İndi qalırdı onun fəlsəfəsini gələcək nəsillərə aşılamaq. Bu missiyanı da Ulu Öndər Heydər Əliyev uğurla yerinə yetirdi. 1993-cü ildə Heydər Əliyev xalqın təkidli tələbi ilə ölkəni çətin vəziyyətdən çıxarmaq üçün paytaxta gələndə Azərbaycan xalqı öndərini Bakıda onun ikinci dəfə həyat verdiyi üçrəngli bayrağımızla qarşıladı. Oktyabr ayında isə Azərbaycan Respublikasının prezidenti seçilən ümummilli lider milli bayrağı öpərək vətəndaşlarımızı əmin etdi ki, Azərbaycanın müstəqilliyi və suverenliyi dönməzdir, əbədidir və sarsılmazdır. Biz öz müstəqil dövlətimizdəyik, müstəqil ölkəmizdəyik. Mən çox ölkələrə gedirəm. Mən gəlib hava meydanında Azərbaycanın bayraqlarını görərkən həddindən artıq sevinirəm. Yaşadığım iqamətgahın üstündə Azərbaycan bayrağı, avtomobilin üstündə Azərbaycan bayrağı, hansı bir yerə danışığa gedirəm Azərbaycan bayrağı, bu bizim müstəqil dövlətimizin rəmzidir. Ona görə də gərək hər bir Azərbaycan vətəndaşı, xüsusən gənc nəsil, bunu dərk etsin, bunu qiymətləndirsin və onda bayrağa olan məhəbbət, eyni zamanda vətənə, xalqa dövlət olan məhəbbətlə bərabər olsun. Məhz Ulu Öndər Heydər Əliyevin xidmətləri sayəsində Azərbaycanın dövlətçilik rəmzlərinin hər tərəfli öyrənilməsi üçün əlverişli zəmin yarandı. Ümumilli liderin müəllif olduğu və 1995-ci ildə qəbul olunan müstəqil Azərbaycanın ilk konstitusiyasında dövlət rəmzləri ilə bağlı konkret müddialar əksini tapdı. Bütün bunlar da dövlət atributlarının, həmçinin dövlət bayrağının məna və mahiyyətinin təbliği baxımından xüsusi önəm kəsb edirdi. Ulu Öndər orduda da bayrağın yerini, onun hakimiyyətini müəyyən etdi. Məhz onun xidmətləri sayəsində orduda döyüş bayraqlarının tətbiqinə başlandı. 1997-ci ildə silahlı qüvvələrinin hərbi hissələrinin döyüş bayraqları haqqında qanun və əsasnamə qəbul edildi. Həmin əsasnamədə deyilir ki, Azərbaycan Respublikası silahlı qüvvələrinin hərbi hissələrinin döyüş bayrağı Azərbaycan uğrunda şərəfli, şücaətli, fədakar xidmətin rəmzidir, simvoludur. Eyni zamanda həmin əsasnamədə deyilir ki, həmin döyüş bayrağı hər bir qulluqçuya doğma vətənin hər qarışı uğrunda mübarizəyə canı və qanı bahasına hazır olmağı hər zaman xatırlatmalıdır. Prezident İlham Əliyev isə 2009-cu ildə bayrağın xalqımızın və dövlətimizin həyatındakı əhəmiyyətini göstərən daha bir mühüm addım attı. Üçrəngli bayrağımızın ilk dəfə rəsmi surətdə 1918-ci il noyabrın 9-da qəbul olunmasını nəzərə alan dövlət başçısı noyabrın 9-unu Azərbaycanda dövlət bayrağı günü elan etdi. Dövlət başçısının bu addımı əslində bayrağın Azərbaycan xalqının mənəvi dünyasındakı yerini, onun özəlliyini əks etdirirdi. Bu göstərirdi ki, Azərbaycanın dövlət rəmzlərinə hörmət və ehtiram Prezident İlham Əliyevin fəaliyyətində də prioritet istiqamətdir. Bu günün təsis edilməsi dövlətçilik ənənələrimizə, zəngin dövlətçilik tariximizə, bayrağımıza olan yüksək dəyərin ifadəsidir. Bu günün təsis edilməsi bayrağımızı, milli dəyərimizi bu dövlət rəmzləri sırasında o siyasi mənəvi əhəmiyyətini daha da artırmış oldu. Xalqın həmrəyliyini daha da möhkəmlətdi və bu bayraq gününün qeyd edilməsi hər bir vətəndaşımızda, xüsusən gənclərdə vətəndaşlıq, azərbaycançılıq hisslərini daha da möhkəmləndirdi. Azərbaycan Prezidentinin qərbdən şərqə bir çox ölkələrə etdiyi səfərlərdə üçrəngli bayrağımız hər zaman onun yanındadır və
büyük devletlerde, beynəlxalq təşkilatlarda, nəhəng saraylarda minlərlə insanı saygı duruşuna dəvət edən Azərbaycan bayrağı bugün müstəqilliyimizi hamıya şərəflə diktə edir. Üçrəngli bayrağımız müxtəlif mədəniyyət tədbirlərində və idman yarışlarında qaldırılaraq milli birliyimizi təcəssüm etdirir. Bütün soydaşlarımızın qəlbini qürur hissi ilə doldurur. 20-ci yüzyılın sonunda da bayraq dövlət bayrağı kimi təsdiqləndi, qüvvəsini saxladı və beynəlxalq səviyyəli tədbirlərdə Azərbaycanı təmsil edən ən mühüm bir rəmzdir, atributdur. Ona görə bayrağa sevgi Azərbaycan dövlətçiliyinə olan münasibəti özündə əks elətdirir, ona ehtiram, ona hörmət hər bir sivil vətəndaşın borcudur. Bu, həm də bütün qələbələrə gedən yolda bayrağın da bizimlə birgə addımlayacağına, onun bundan sonraki bütün müqəddəs amallarda təməl rol oynayacağına işarədir. Çünki bayraq bizim mübarizlik simvolumuzdur. Azərbaycan əskəri vətənin suverenliyini və ərazi bütövlüyünü qoruyarkən, bayrağımızı düşmənə təslim etməməklə bağlı ali missiyanı üzərinə götürərkən, dövlət bayrağına and içir. Döyüş bayrağı bizim üçün nə üçün müqəddəsdir? Ona görə müqəddəsdir ki, döyüş bayrağı dövlətin adından verilir. Biraz geniş mənada desək, döyüş bayrağı xalqın iradəsini əks etdirən dövlət tərəfindən verilir. Yəni bu bayraq həm dövlətin məqsəd və məramlarını, həm də Azərbaycan xalqının istəyini, arzusunu, mübarizəsini, qətiyyətini özündə əks etdirən bir simvoldur. Bugün silahlı qüvvələrin şəxsi heyətinin milli dövlətçilik ruhunda tərbiyə olunması, onlarda vətənpərvərlik hisslərinin daha da gücləndirilməsi ilə bağlı Ali Baş Komandanın həyata keçirdiyi tədbirlər heyrət doğurur. Prezident İlham Əliyev hərbiçilərimizi vətəni sevməyə ruhlandırmaq üçün dövlət rəmzlərindən geniş istifadə olunması, onların orduda təbliğatının daha da gücləndirilməsi üçün müxtəlif vasitələrdən istifadədir. Bu isə ordumuzun qələbə əzmini daha da artırır. 2016-cı ilin aprel döyüşləri zamanı Azərbaycan bayrağının Lələtəpə yüksəklərində qaldırılması, dalğalanması, bu bayraq bu gün də dalğalanır. O bayraq əslində eyni zamanda bu bayrağın dalğalandırılması üçün həyatından keçmiş olan, mübarizlik göstərmiş olan hərbi hissənin döyüş bayrağının simvoluna çevrilmişdir. Bayrağımızın bu yüksək zirvələrdə dalğalanması ölkəmizin bugünkü gündə qüdrətli bir dövlət olmağımızın ifadəsidir, göstəricisidir. Bu çox önəmlidir. Mənə gəlir ki, hər bir vətəndaş, xüsusən gənc nəsil, bütün sahələrdə uğur qazanmağa çalışmalıdır. Çünki bu uğurun qazanılması bu dövlətçiliyimizi daha da möhkəm edir. Bizim inkişafımızı təmin edir. Gücümüzdən, nüfuzumuzdan bütün dünyaya xəbər verir. Bugün Azərbaycan dövlətinin yürütdüyü siyasətdə bayrağımızın fəlsəfi yükü tam mənası ilə ifadə olunub. Azərbaycan Respublikasının başı üzərində şərəflə dalğalanan üçrəngli bayrağımız indi öz qüdrəti ilə düşmənlərə köks ötdürən, dostlarımızı sevindirən, güclü iqtisadi potensialı, neft-qaz kəmərləri, milyardlarla dollar valyuta ehtiyatı, müasir infrastrukturu, müstəqil xarici siyasəti, qüdrətli ordusu və 10 milyondan çox bayraqları olan bir dövlətin bayrağıdır. O yeganə dəyərdir ki, qarşısında Azərbaycan Respublikasının prezidenti diz çökür. Onun dayandığı yer Azərbaycan dövlətinin olduğu məkandır. Harada bayrağımız varsa, orada Azərbaycan xalqı, dövləti və prezidenti var. Bizim bayrağımız bizim qürur mənbəyidir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bugün Azərbaycanın hər bir yerində Azərbaycan bayrağı dalğalanır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndən sonra bizim milli dövlət bayrağımız bugün hələ də işğal altında olan torpaqlarda qaldırılacaq. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. O günü biz hər an öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Eşq olsun Azərbaycan bayrağına. Yaşasın Azərbaycan. Millətimizin özgürlük əlaməti, şərəf nişanı olan Azərbaycan bayrağı dövlətimizin mənəvi siyasi pasportu, dünyaya vizit vərəqidir. Üçrəngli bayrağımız xalqımızın azadlıq və istiqlal ideallarının, milli varlığının qədim və çağdaş mədəniyyətə sahib olmasının təcəssümüdür. O həm də dünya Azərbaycanlılarının mənəvi siyasi və mədəni birliyinin, bölünməzliyinin simvolu, şəriksiz dövlət rəmzidir. Bayrağa məhəbbət dövlətə məhəbbətdir. Bayrağı sevmək dövlətin təəssübünü çəkmək deməkdir.
Tarixdən, yaddaşlardan silinməyən vətən fədailəri, millətin zərrələri, mücahidlər. Azərbaycan bayrağına.